Salam, kanalıma hoş gelmişsiniz. Necəsiz? İnşallah ki yaxşısınızdır. Bugün sizlərlə dadı da görünüşü kimi ləzzətli, dadına doymayacağınız xaçapuri hazırlayacağıq. Keçək xaçapurimizin hazırlanmasına. Yoğurma qabımıza 4 stəkan un əlavə edirik. Ortaçını bu şəkildə atırıq və üzərinə 1 xörək qaşığı yaş və ya quru maya, 1 çay qaşığı şəkər tozu, 1 stəkan İlıq su əlavə edib, yaxşıca qarışdırırıq. Sonra üzərinə 1 çay qaşığı qatıq və ya xama, 1 ədəd yumurta əlavə edirik. Sonra 50 qram kərəyağı, onun üzərinə də 1 çay qaşığı duz əlavə edirik. Ələ yapışmayan yumşaq xəmir yoğururuq. Bu tür videoların devamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olub, videolarımı bəyənib, zili açaraq, ve videolarımı sona kadar izleyerek mene destek olabilirsiniz. Destek olan herkese de teşekkür ederim. Budur, xəmirimiz hazırdır. Xəmirimizi dinlenmeye koyuruq. Bu arada biz de isliyimizi hazırlayırıq. Bunun için bize 200 gram pendir. Mən mozzarella pendirinden de istifadə etdim. Ve kəsmiyi əlavə edirik. 200 gram kəsmiyi. Üzerine bir adet yumurtanın ağını əlavə edirik. Ki isliyimiz dağılmasın. Eğer duzsuz dursa üzerine duz əlavə edə bilərsiniz. Budur, xəmirimiz mayalandı. Eğer sizin kəsmiyiniz yoxdursa adi pendirdən istifadə edə bilərsiniz. Bu şəkildə xəmirimi kündələyirəm. Məndə 10 ədəd çıxdı. Xəmirimi kündələdikdən sonra bu şəkildə yayıram. Yaydıqdan sonra üzerini yağlayıram. Mən arasını yağlamaq için duru yağ ve kereyağından istifadə etdim. Eğer çok yağlı sevmirsinizsə, arasını çok yağlamağa ihtiyac yoxdur. Mən biraz çok yağlamışdım. Çok yağlı olanda yaxşı olmur, yemek olmur. Az yağlasanız daha yaxşı olar. Yəni buraları yağlamağa ehtiyac yoxdur. Onsuz da yağlıdır. Yağladığım xəmiri bir kənara qoyuram. Eyni şəkildə o biri kündələrimi də yaymağa devam edirəm. Bu şəkildə yayırıq. Sonra yağlayırıq. Tən ortaya gələcək şəkildə kənarını qatlayırıq. Və eyni qaydada o biri tərəfi də edirik. Qatladığımız xəmirləri üst-üstə yığırıq bu şəkildə. Sonra üstünü altına gətiririk, yəni çeviririk. Çevirdikdən sonra ən birinci etdiyim xəmirimdən, daha doğrusu yağladığım xəmirdən başlayıram. İçinə biraz yağ çəkirik, çəkməsəniz də olar. Dediyim kimi çox yağlı olur, yağdan nə qədər az istifadə etsəniz o qədər yaxşıdır. Tən orsasına 2 xörək qaşığı içliyimdən əlavə edirəm. Əgər içliyi çox sevmirsinizsə, 1 xörək qaşığı da edə bilərsiniz. 2 xörək qaşığı biraz çox olur. Tən ortasına əlavə edirik. Sonra kənarlarını ortasına gətirib, qırağlarından basırıq. Çox yağlı olduğu üçün birləşmir.
bu şəkildə və əvvəlcədən yağladığım soba listimə əlavə edirəm. Üzəri üçün ayırdığım yumurtanın sarısının üzərinə biraz duru yağ əlavə edib xaçapurilərimizin üzünə çəkirəm. Sonra üzərinə zövqə görə çörək otu və ya küncüt əlavə edə bilərsiniz. Mən çörək otundan istifadə edirəm. Bu şəkildə əlavə edirəm. Və əvvəlcədən qızdırdığım 200 dərəcədə bişirirəm.